Sonetlərim. Deyirsən zirvələr çağrışıb durar. Yüksəliş bilinci, oluş duygusu. Yaşam yolçuluqdur, yürüməkdə var. Yollarda doğruluq, buluş duygusu. Mən də uzaqların yolçusu oldum. Çantamda bir lavaş, bir bardak ayran. Ölkədən ölkəyə varıb duruldum. Ancaq yürüməkdən durmadım bir an. Doğaraq yüksəldi yollarda sevgim. Ağaçlarda sevgim, dallarda sevgim. Bu dağın başında qartal yuvası, dibində çağlayan sellər, sular var. Bu mahnı sevişmək, sevmək havası. Çıxalım dağlara, sevdicəyim yar. Bu ağac sevgi ilə suvarılmışdır, bütün yarpaqları titrəşməkdədir. Yellər yarpaqlara söyləməkdə yığır, meyvələr torpağa ələşməkdədir. Unutma, kainat sarmışdır bizi. Hər yerdə sevgi var, gözəllik izi. Məncə hüzünlənmə, artıq yaz gəlmiş, dağların başından gün doğmaqdadır. Gözəllik parlamış, sevgi yüksəlmiş. Yağmur tarlada iz buraxmaqdadır. Bir dürüm çörəklə bir bardak ayran. Umut qurmaq üçün yetməzmi? Söylə. Yaşamaq fürsətdir. Çağrışır zaman. Sevgisiz bir ömür itməzmi? Söylə. Gəl, yaşam duyğumuz çağlayıb dursun, çağlardan çağlara sevgi duyursun. İstərsən uyuma, oyan və konuş. İçindən keçəni mənimlə paylaş, bəlkə böyle istər könlün qurtuluş. Göndər düşlərini, zirvələr dolaş. Bir sevgi öyküsü anlat, rahatla. Sözlərin içinə duyğunu yüklə, qaramsar düşləri buraxıb atla, könlünə soylu bir səadət əklə.
səbr elə. Sevincin olgunlaşacaq, doruklar boylanıb, dağlar aşacaq. Səfərə çıxsan da lütfən güzdə dön. Ayrılıq gönlünə ağrı əkməsin, sənsiz ağır keçər hər gecə, hər gün. Parlaq düşlərimə duman çökməsin. Hə, onu söyləmək istəmişdim dün. Sağlığın sevgimin bəkləntisidir, sənin gülüşlərin şadlığın bütün varlığın yazgıma əkləntisidir. Ertən gün doğarkən əməklə uğraş, gecələr güvənlə yastığa qoy baş. Bu dağ zirvəsinə çıxa bilsəydik, yüksəklik nə imiş anlardıq təmiz. Qarşıda yamaçlar, təpələr dik-dik, illərdir zirvələr yolçusuyuq biz. Hər addım yepyeni bir var oluştur. Varsaq, varmasaq da zirvələr bizim, könlünü sevgi ilə bol doluştur. Bu yollar, bu dağlar, dərələr bizim. Mən qalsam sən durma, yürü, get böylə. Məndən zirvələrə sevgilər söylə. Aydınlıq xəyal qur, sonra da anlat. Sevgini açıqla, varlıqla konuş. Soylu duygular da sözlərinə qat, şad olsun səsindən çiçək, su və quş. Yaşamaq nə gözəl, yaşamaq şirin, şirinlik yayılsın dodaqlarından. Düşüncən aydınlıq, düşlərin dərin, gözəllik saçılsın yanaqlarından. Dilində titrəşən söz musiqidir, şadlıq çağrışdıran göz musiqidir. Yaxınlaş, şirin bir sözcük pıçılda. Sevişmək duygusu içimə doldur, ulduzlu gecədir, parlayır ayda. Çıplaq bədəninlə göz önümdə dur. Uzayda sərilmiş bulunan varlıq, sevgi və erosla ilintilidir. Çağlardan çağlara gələn uyğarlıq, zamanla danışan insan dilidir. Evet, sevişməklə yüksəlmiş bəşər,
sevişmək duyğunu uzaylara sər. Ey günəş, səninlə söyləşib durmaq, içimdə aydınlıq ürətməkdədir. Hər an buluşduqca zərrənlə torpaq, həyat duyğuları törətməkdədir. Sən varsan, könlümüz qurtuluş arar. İşıq zərrələri sönməz umuddur, sarı saçlarınla kainatı sar, hər ertən varlığı sevginlə doldur. Gözəllər üzündə parlayan umud, sənin varlığından bir göstərişdir. Ömür yollarına bol bol ışıq tut. Umutla yaşamaq doğru bir iştir. Mənim görmədiyim gözəl qızlara, ey günəş, əsenlik sun yalnızlara. Günəş, sevimli dost, parla durmadan. Hər ertən bizlərə aydınlıqlar sun, tək işıq qaynağı deyilsən, inan. Ağac gövdəsində sıcaq duyğusun. Bulut sevişdikcə zərrələrinlə daha gözəlləşər yerdə yaşamaq. Dənizdə dalğalar səsini dinlə, qaynaş dalğalarla bol yalaşaraq. Sənsiz gözəlliklər olanaqsızdır, varlığı işinlə gözəlliksizdir. Mənim gözlərimə işıq dolduran bu varlıq bulunmaq üçün çox gözəl. Var olsun kainat, yaşasın insan. Amac yaşamaqdır hər şeydən əvvəl. Və bir də sevmək var. Sevmək. Sevilmək. Yaşamaq cənnətə ertələnməsin, ey gözəl. Könlünə xoş duyğular ək. Söyləş. Mahnılarla yüksəlsin səsin. Varlıqda var olmaq fürsətdir, düşün. Yalnızca varlıqda bulunsun, düşün. Gülün yarpağını yalayıb durdu, umud çağrıştıran bir damla yağış. Titrəşən yarpağa böyle duyurdu, incəcik varlıqsan, qoxuna alqış. Buluşduqdan sonra gözəlliyinlə dolub damarında axmaq istərəm. Bu sonsuz varlığa bir daha dinlə, sənin baxışınla baxmaq istərəm. İncəliklə yoldaş olan yolçular, yolda gözəlliklə
dolan yolçular. Səsində titrəşən qadınlığından paylaşsan sevinclə dolar kainat. Dünyaya rəhm eylə ey gözəl, bir an söyləş, yaşantıya şirin duyğu qat. Mənim sözlərimdə gözəlliyindən bir zərrə yansısa şeirim bəxtiyar. Hələ demirəm ki, bir gecə gəlsən dodağından öpüşsün mənə ey yar. Varlığın könlümə olmuşdur əsin, bitməyən gözəllik çağrışar səsin. Nə qədər fürsət var yürümək gözəl, yürürkən düşümüz arınmaqdadır. Yollar çağrışmaqda, yürüməyə gəl, gözəllik yollarda barınmaqdadır. Yaşam kəndisi də uzun yoldur, yol. Bir yol bitdiyində başqa yol doğar. İstərsən sən də gəl, yürü, yolda ol, kötümsər nə varsa yolçuluq boğar. Dağların boynuna dolaşan yollar, zirvədən zirvəyə yol aşan yollar. Boşluqlar sevgi ilə doluşmadıkca özgürlük və yaşam bütünləşəməz. Arınmış duyğular oluşmadıkca yaşam sıxıntılı və dar bir qəfəs. Paylaşmaq sevincin ilkəsidir. Yaz. Günəş ışınları paylaşdıkça var. Qaramsar duyğudan bir əsər qalmaz, ağzının dadını paylaşsan ey yar. Sevişmək duyğunla axşam gəl bizə, gəl. Sevişmək duyğunla axşam bizə gəl, gəl. Mənim könlümü sevindir, gözəl. Göldə üzməkdəsən, kiçik dalğalar səninlə sevişmək tutkusundadır. Yalar, dalğacıqlar gövdəni yalar, dərlər ki, varoluş işte bundadır. Qadın bədəninin şəhvəti dolmuş, bu dənli böyük göl titrəşməkdədir. Yalayıb köksünü bu göl məst olmuş, həzzin zirvəsinə ərişməkdədir. Ey varlıq, sevgilər üstündə qurul, sevgi ilə yoğrulub, sevgi ilə durul.
Mən sənin uğruna çəkdiyim ağrı şirinlik olaraq qaldı içimdə. Hər anın könlümdə olmuşdur çağrı. Gözəllik görmədim mən bu biçimdə. Azadlıq sevmək və sorumluluqmuş. Yaşam yollarında qazanılan bu. Hər addım gerçəkdə yeni bir oluş, yeni düşüncədir, yepyeni duyğu. Bu yüzden sen şad ol. Mahnılar söyle, yüksel, duraksama, zirveler yeyle. Paylaşsan durulmuş duygularından dünyaya aydınlık saçar gözlerin. Könlünde kurulmuş duygularından anladar bitmeyen öykü sözlerin. Sözlerde birikmiş anlatışından kulaklar dinleyip güzellik duyar. Ağzının dadını özümser, duyan, anlat. Güzellikle varlığı uyar. Dışımız evrendir, içimiz özel, evrenle özeli birleştir. Güzel. Sana önerim var, uyuma, oyan, güzellik hakkında varlıkla danış. Biraz sevgi paylaş kadınlığından, bir ses ol, evrenin içine karış. Sözlerin köz kimi yaxıb isitsin, yaşam duyguları dolaşıp dursun. Yorgun könülləri bəxtiyar etsin, çevrəyə gözəllik, sevgi duyursun. Dünyaya rəhm eylə, suskun durma gəl. Paylaş söhbətinlə aydınlıq, gözəl. Bir görüşün var mı bu hakta söyle. Nedendir gözlerin aydınlık saçar? Gece ay doğarken düşündüm böyle. Nefesin içimde başka yol açar. Ellerin toxunuş duygularından mənə xoş anılar yaşatsa yeydir. Çıplak düşlerime dodaklarından istersen kırmızı bir köynək giydir. Bu göğün altında sevişmek yalnız bize ilk sunulmuş haktır.
güzel kız. Nedendir varlıkta bulunmağımız? Bu hakta derince düşündün mü hiç? Kimi kez boşluğa düşüp, güzel kız, boşluktan varlığa bir döndün mü hiç? Sarsılış savurup yakarken bizi bütün bağlarımız dünyadan kopar. Neymiş yaşamda dönüşüm cizi? Bilmişliğin varsa açıkla ey yar. Lütfen güzelliğin bir melhem olsun. Yaşam duygusuyla kainat dolsun. Senin güzelliğin dan yeri kimi? Sökülüp varlıkla ışık paylaşar. Bir az da isitsem benim kalbimi, aydınlık yansıtan könlüm aylaşar. Köksünde barınan duygunu dadmak belki hayatıma yön verer başka. Yaşamak sevmektir ve tokunuşmak, dokunuş bir umut gösterer başka. Dokunuş duygunla doluşsun köksün, tokundur ağzıma köksüne bir gün. Güzel musiqiyle könlünü oxşa, iyimser duygular paylaş. Bol bu yaz. Umutla kaynaşan istekle yaşa böyle bir halınla. Mənə məktub yaz. Yaz ki duyumsadın çevreyi necə? Söyleşebildin mi gündüzle esen ay ışığı ile aydınlık gece? Söyle, seviştin mi yeterince sen? Benimle sevişmek düşlerin artık yayılmış evrene, sevinmiş varlık. Sıcak yaz günleri başlamış artık. Her taraf güzellik çağrışmaktadır.
Doğru, əski deyil, yenidir varlıq. Hər oluş yenilik çağrışmaqdadır. Gördüyün dağların zirvəsində qar, işıq tozlarıyla sevişməkdədir. Sən də sevişməklə könlünü uyar. Gözəllik Erosla sezişməkdədir. Köksündə dan yeri sökülər olsun, sökülüb evrənə tökülər olsun. Hardasan? Nədəndir səndən yox xəbər? Oxşamaz olmuşdur könlümü səsin. Söylə, bilməz misin axşam və səhər? İçimdə umutlar əkər nəfəsin. Uzaqlar ayırmış olsa da bizi varlıqda sevgi ilə bulunmaq gərək. Mənim dodağımdan öpüşmək izi silinməz, əmin ol, çarpdıqca ürək. Sən mənim içimdən dışarı baxan gözəlliklə sevmək ölçüsü oldun. Kimi kəs köz kimi könlümü yaxan, xəfif şölə olub köksümə doldun. Sevgi yollarında yürümək yalnız gerçək bir var oluş sağlar. Gözəl qız. Dostluq obasından yola çıxaraq gəl bizim obada qonağımız ol. Qaranlıq dağlarda işıq yaxaraq aydınlıq ertənə aç işıqdan yol. Savalan dağında bəklərəm səni, gəldiyin yollarda çiçək əkərək bir öykü anladıb aydınlat məni, bir də şərqi söylə naz eyləyərək. Mənim gözlərimin önündə dağlar əbədi dostluğun göstərgəsidir. Dağların köksündən axan bulaqlar bizim təbiətin ahəng səsidir. Mən səni sazımla, şeirimlə sevər bir mahnı söylərəm, durular könlün. Bir ayaz gecənin sonunda səhər sökülər dan yeri boylanaraq gün. Bir bardak ayran var, bir bardak qımız. Gəl bizim
obada əylən. Gözəl qız. Doğru söyləyirsən, umutlu həyat nəfəslə, dodaqla toxunuşmaqdır. Ağzının dadından ağzıma sun, dad, sevişmək, durğunluq, duraq aşmaqdır. Varlığın yorumu, təmaşası yar. Gözəllik ürətən gözümüzdədir. Bilmiş ol sevgimiz, sevimli dildar, kəndi içimizdə, özümüzdədir. Uzaqlar düşünüş içində bütün sözlərdən hörülmüş. Bir duygu göndər, sevişmək düşünlə çağlasın könlün, sevgisiz yaşamaq, günəşsiz səhər. Halbuki, sən mənim ömrümdə yıldız, qaranlıq gecəmdə parla işıq saç. Gəl, mənim könlümdə yerləş. Gözəl qız, içimdən dışıma bir pəncərə aç. Halbuki, sən mənim ömrümdə yıldız, qaranlıq gecəmdə parla işıq saç. Gəl mənim könlümdə yerləş, gözəl qız, içimdən dışıma bir pəncərə aç. Bol sevgi yayılsın varlığa bizdən, kainat sevinsin sevincimizdən.